Qarşıdakı 2 ildə Şəki və Qubada yeni asan xidmət mərkəzləri yaradılacaq. Bu isə Masallıda tikilən mərkəzin açılışı olacaq. Bu barədə Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri İnam Kərimov məlumat verib. Agentlik sədri onu da bildirib ki, asan 4 ildə 11 milyon vətəndaşa xidmət göstərib və burada elektron xidmətlə bağlı Cənubi Koreyanın təcrübəsindən yararlanılması da gündəmdədir. Məsələ dövlət idarəçiliyi üzrə Azərbaycan-Koreya əməkdaşlıq forumunda müzakirə olunub. Elektron xidmətlər sahəsində Cənubi Koreya təcrübəsinin vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyində tədbiqi gündəmdədir. Azərbaycan-Koreya əməkdaşlıq forumu çərçivəsində elektron xidmətlərin təkmilləşdirilməsi üzrə əməkdaşlıq memorandumu imzalandı. Memorandumun məqsədi hər iki dövlət tərəfindən əldə edilən qabaqcıl təcrübələr üzrə əməkdaşlığı daha səmərəli etməkdir. Azərbaycan brendinə çevrilmiş asan xidmətin uğurlu təcrübəsi və bu təcrübənin beynəlxalq təşkilatlar və xarici dövlətlər tərəfindən ən qabaqcıl təcrübə kimi qəbul olunmasıdır. Cənubi Koreya tərəfi də elektron hökumət sahəsində Azərbaycanla əməkdaşlığa olduqca önəm verir. Forum ölkələrimiz arasında əlaqələrin genişlənməsi və Cənubi Koreya təcrübəsinin bölüşülməsi məqsədini daşıyır. Rəsmi Seul dünyada ən yüksək elektron hökumət sistemini yaradıb. Bu sahədə keyfiyyətli idarəçilik xidməti həyata keçirilir. Azərbaycan da inkişaf etmiş elektron xidmətlər yaradaraq keçmiş Sovet ölkələrindən fərqlənə bilib. Burada yüksək səviyyəli elektron hökumət layihəsini həyata keçirmək üçün qüvvələrimizi birləşdirəcəyik. Asan xidmət Cənubi Koreya ilə yanaşı digər ölkələrlə də müəyyən sahələri əhatə edən əməkdaşlıq qrup və bu tendensiya davam etdiriləcək. Bundan öncə İtaliya Respublikası ilə müvafiq memorandum imzalanmışdır oxşar. Eyni zamanda bir neçə ay bundan əvvəl Əfqanistan Respublikası ilə əməkdaşlıq memorandumu imzalanmışdır və Əfqanistan eyni adlı qurumu, Asan Xidmət adlı qurumu artıq təsis etmişdir. Forumda o da vurgulandı ki, Asan Xidmət 4 illik fəaliyyətində 98% vətəndaş məmnunluğunu təmin edib, 40 dövlət orqanında 450-dən çox elektron xidmətlər üzrə qiymətləndirmə aparıb. Bu il Masallıda, növbəti illərdə isə Quba və Şəkidə yeni Asan Xidmət mərkəzləri istifadəyə veriləcək. Faiq Kərimoğlu, Təbriz Hacıyev, Bakı.